Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Mən İsmail İbrahimov. Bu videoda sizə iki məsələni izah edəcəm. Məsələnin biri ümumi daxili məhsula aiddir, digəri isə nisbi rütbətə aiddir. Əvvəlcə məsələnin şərtini oxuyaq. Ölkənin ümumi daxili məhsulun dəyəri 26 milyard ABŞ dolları, ümumi milli məhsulun dəyəri isə 14,5 milyard ABŞ dollarıdır. Bu dövlətin ölkə xaricində milli şirkətlərinin istehsal etdiyi məhsulun həcmi 8 milyard ABŞ dolları olduğu halda ümumi daxili məhsulda xarici şirkətlərin payını tapır. Əvvəlcə ümumi daxili məhsulun və ümumi milli məhsulun nə olduğunu müəyyən edək. Bilirik ki, ümumi daxili məhsul ölkə daxilində yerli və xarici şirkətlərin il ərzində qazandığı gəlirlərin cəmidir. Məsəl üçün, Azərbaycan daxilində həm Azərbaycan şirkətlərinin, həm xarici şirkətlərin illik qazancının cəmi Azərbaycanın ümumi daxili məhsuludur. Bəs ümumi milli məhsul nədir? Ölkə şirkətlərinin, yalnız ölkə şirkətlərinin həm öz ölkəsində, həm xaricdə qazandığı gəlirlərdir. Yəni, məsəl üçün, Azərbaycanın ümumi milli məhsulu dedikdə, Azərbaycan şirkətlərinin həm öz ölkəsində, həmçində Azərbaycandan kənarda, başqa ölkələrdə qazandığı gəlirlərin cəmidir. İndi verilənləri qeyd edək. Ümumi daxili məhsul nədir dedik? Deməli, ölkədə xarici şirkət və ölkədə yerli şirkətlərin qazandığı gəlirdir. Bu da 26 milyarddır. Ümumi milli məhsul nədir? Ümumi milli məhsul. Ümumi milli məhsul ölkədə yerli şirkətlərlə xaricdə yerli şirkətlərin qazandığı gəlirdir. Bu da 14,5 milyarddır. Deyir ki, bu dövlətin ölkə xaricində, baxın bu xaricdəki milli şirkətlərin istehsal etdiyi məhsulun həcmi 8 milyarddır. Baxın 8 milyarddır. Bu 14,5 milyardın 8 milyardı xaricdə qazanılırsa, deməli 6,5 milyardı ölkə daxilində qazanılır. Ölkədə yerli şirkət eyni zamanda ümumi daxili məhsulda da həmən ölkədəki yerli şirkətlərdir. Baxın, bu elə 6,5 milyard buradadır. Fikir verin, ölkədəki yerli şirkətlə xarici şirkətin qazancının ikisinin cəmi bizə 26 milyard dolları verir. Bunun 6,5 milyardı ölkədəki yerli şirkətlərin payına düşürsə, yerdə qalan hissəsi, yəni 19,5 milyardı da ölkədəki xarici şirkətlərin payına düşür. Bizdə nə soruşur? Ümumi daxil məhsulda xarici şirkətlərinin payını tapın. Cavab 19,5 milyard D variantı. Digər suala baxırıq. Temperaturu 30 dərəcə olan otağın ölçüləri 3-4-5 nisbətindədir. Yəni, belə deyək də, eyni 3-dür. Misal üçün, hündürlüyü 4-dür, uzunluğu 5-dir. Yəni, otağın ölçüləri budur. Nisbi rütubəti 90%-ə bərabərdir. Havanın temperaturu 10 dərəcəyə qədər düşərsə, havadan ayrılan suyun miqdarı 1 litrlik qabı doldura bilərmi? Nəyə görə? Otağın həcminə baxaq. Otağın həcmi, həcm bərabərdir. 3 vurulsun 4, vurulsun 5 bərabərdir 60 kub metr. Bilirik ki, otağın həcmini tapmaq üçün enini, uzunluğunu və hündürlüyünü bir-birinə vururuq. Bu da 60 kub metrdir. Deməli, 60 kub metr həcmdə otaqda 60 kub metr hava var. Deyir ki, temperatur da 30 dərəcədir. 30 dərəcə olan otağın ölçüləri budur, nisbi rütubətlikdə 90%-dir. Sonra havanın temperaturu 10 dərəcəyə düşür və ayrılan su, müəyyən qədər su ayrılır ki, bu su, ayrılan su 1 litrlik qabı doldura bilərmi, ya doldura bilməzmi? İndi fikir verin. Burada 60 kub metr havanı bizə verib. Deməli, biz bunu 60 kub metr havanın üzərində də hesablaya bilərik və yaxud da ki, 1 kub metr havanın üzərində hesablayıb, sonda aldığımız cavabı 60 dəfə artıra da bilərik. Sonda eyni cavab alacaq. Ən rahatı elə 1 kub metr havanın üzərində hesablamaqdır və ondan sonra alınan cavabı sonda 60 dəfə artırmaq daha yaxşı olur. Baxaq, deməli 30 dərəcə temperaturlu 1 kub metr hava. Baxın, 30 dərəcə temperaturlu 1 kub metr hava. Burada da nisbi rütubətdir 90%-dir. 90%-dir. Baxın, bu bir dənə 30 dərəcə temperaturlu 1 kub metr hava olsun, fərz edək.
Bilirik ki 30 dərəcə temperaturda 1 kub metr havanın da həcmi 30 qramdır. Bu 30 qramlıq havanın tərkibində 90% rütubət var. 90% nə deməkdir? Yəni 30 qramın 90% qədər rütubət var. 30 vur 90 bölü 100, o da eləyər neçə? 27 qram. Deməli, 30 qramlıq 1 kub metr havada 27 qram rütubət var. Temperatur sonra keçdi, oldu 10 dərəcə. Çünki deyir ki, temperatur 10 dərəcəyə düşərsə. Əgər havan temperaturu 10 dərəcəyə düşübsə, deməli havan həcmi də sıxılıb. Baxın, həcm əvvəl 30 qram idisə, indi 10 dərəcə temperaturda 1 kub metr hava oldu neçə qram? Bilirik ki, 9 qramdır. Yəni 30 dərəcə temperaturda 1 kub metr hava 30 qram həcmdə idi. 10 dərəcəyə düşdüsə, deməli havanın da həcmi sıxıldı, oldu 9 qram. Fikir verin. 30 qramlıq bir hava tərkibində 27 qram olan rütubət olan bir havadır. Bu hava temperaturun azalması nəticəsində 9 qram həcmli bir havaya çevrildi. Əlbəttə ki, bu 30 qram həcmli olan havanın daxilində 27 qram var idisə, 9 qram həcmə düşürsə, bu 27 qramın yalnız bu havanın tərkibində 9 qramı qala bilər. Artığı qala bilməz. Çünki belə deyək, 30 litri kapron qabımız var əlimizdə, içərisində 27 litr su var. Biz bu kapron qabı 9 litri bir qab şəklində salırıqsa, 27 litr suyun 18 litri ayrılıb gedəcək, töküləcək. Yəni bu 27 litr sudan yalnız 9 litri bu qabın tərkibində içində qala bilər. Qalanı mütləq nə etməlidir? Tökülməlidir. Burada da hava 27 qram, 30 qramlıq hava idi, tərkibində 27 qram rütubət var idi. İndi 9 qram həcmə keçdi və 27 qramın 18 qramı bundan neynədi? Ayrıldı. Yerdə qaldı 9 qram rütubət. İndi fikir verin, bu 18 qram ayrılan su, yəni 1 kub metr havadan ayrılan 1 kub metr havadan 18 qram rütubət ayrıldı. Bizim havamız da neçə kub metr idi? 60 kub metr həcmli bir havadır. Əgər 1 kub metrdən 18 qram ayrılırsa, 60 kub metrdən o zaman nə qədər ayrılar? 18 vur 60. Bərabər eləyər 1080 qram. Deməli, havanın temperaturunun soyuması nəticəsində 60 kub metr həcmli havadan 1080 qram rütubət ayrıldı. Deyir ki, bu ayrılan suyun miqdarı 1 litrlik qabı doldura bilərmi? Bizim 1 litrimiz neçə qramdır? 1000 qramdır. Ayrılan rütubətin də miqdarı 1080 qramdır. Əlbəttə ki, 1 litrlik qabı dolduracaq, hətta artığı da qalacaq. Yəni 1080 qram ayrıldığı üçün təbii ki, doldura bilər. Bilər, çünki cavab, çünki 1080 qram su ayrılır. Doğru cavabımız B variantı. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.